Ot göyərir səhrada, yeni çıxmış gülə baxdıqca da bülbül dil açır, gül budağına qonub nəğmə oxur azadə. Dərələr, dağlar, ağaclar, yaşıl, əlvan hər yan, sərbəsər xəlqəti ətləslə bəzənmiş gülşən, bu nə qüdrət ki ona olmamaq olmaz heyran, xaliqin qüdrəti bi həddinə əhsən, əhsən. Ah, yerlər nə həzin, fikr eləsən nə iş alınır? Hanı bəs qışdakı evlər uçuran qüdrətimiz, indi gör əsməyinizdən nə gözəl zövq alınır? Unudulmuş o sudan qar yaradan hiddətimiz. Bağa bax, bostana bax, bahçıya bax, gülləri gör, gülü gör, bülbülü gör, zövq apar dünyadan. Xaliqin qüdrətini bil, bu yaranmışları gör, yatma dur bax, götür əl qəfləti bi pərvadan. Qaranlıq gecədə səni gözləyib durmaqdan yoruldum ey dan ulduzu. Uzaq üfüqlərə göz gəzdirməkdən az qala kör oldum ey dan ulduzu. Öksüz talihin tək gecikdin nədən? Kərvan qıran doğdu, görünmədin sən. Oxşatdım, yanıldım, könül verdim mən. Bilmədən vuruldum, ey dan ulduzu. Arxasınca qoşdum sonsuz bir yola. Hər addımda tuz gəlincə bir kola. Qaranlıqda çox baxındım sağ sola. Hər yana vuruldum, ey dan ulduzu. Büsbütün yorulub gücdən düşərkən bir ulduz parladı uzaq üfüqdən. Bu görünən səndin, artıq gəldin sən. Axır səni buldum, ey dan ulduzu. Thank you.
Göyotlardan ipek paltar giyinen tarlaları, düzleri var ülkemin.